Deməli, məsəl üçün, kök n dərəcədən, kök n dərəcədən x. Buna deyəcəyik, kökdən kökün alınması. Hər hansı müəyyən bir kökdən, yeni kökün alınması. Bu, öz növbəsində oxşayır qüvvətin qüvvətə yüksəldilməsi. Qüvvətin qüvvətə yüksəldilməsini yadınızda səkək, qüvvət üstlərini vurardılar. Bu da kökdən kök olması üçün kökün dərəcələrini vurardılar. Kök, tutaq ki, m dərəcədən x burada y. Hasildən kök almaq. Bu, öz növbəsində oxşayır hasilin qüvvətə yüksəldilməsi. Yanınıza salın, hasil qüvvətə yüksəltmək üçün qruplardan hər birini ayrı-ayrı da həmin dərəcənin qüvvətə yüksəldir. Almış nəticələrin hasilini yazmaq lazımdır. Burada isə yenə eyni qaydada qrupların hər birindən həmin dərəcənin kök alır və almış nəticələrin hasilini yazmaq lazımdır. Kök n dərəcədən x, kök n dərəcədən y. Kəsirdə sözsüz ki, eyni qaydada. Deməli, n dərəcədən x və n dərəcədən y. Deyim ki, mayraqda kök alıb, müvafiq şəkildə yazmaq lazım. Müvafiqlik deyəli, yəni başa düşürüz, söhbəndən gelir. Sürətli məxrəcdə məxrəcə sürətdə belə yazası deyildir. Sürətli sürətdə məxrəcəsi uyğun şəkildə deyə məxrəcdə yazacaq. Və yazdır. Sonra, bu yazılışın tərsi yanınıza gəlirsə əgər, bu qatın açıdan uzatılan ki, belə bir şey. Bak ki, kök n dərəcədən x, bak kök n dərəcədən y bərabər. Yalnızca qüvvətdə var idi ki, qüvvət üstləri eyni olan kök, qüvvətləri vurmaq üçün qüvvət üstü saxlanılırdı, əsaslar vurulurdu. Burada da köklərin dərəcələri eyni olarsa, kök altı ifadələri bir kökün altında yazmaq olar, dərəcə saxlanmış şərtidir. Yəni, xasiyyələr dediyimiz kimi, qüvvətin xasiyyələrinin tamamı ilə eynidir. Çünki qüvvətlə kök anlayışı, ümumilikdə götürsək, hara hərəsək, tərs olmaqlarına yanaşı, yəni müəyyən mənada eyni mahiyyət daşıyırlar. Ona görə, burada bir təsadüf bir şey yoxdur ki, nəyə görə onun xasiyyələrinin, onun xasiyyələrinin uşaqmasınız. Sonra belə bir maraqlı xasiyyəniz var ki, tutaq ki, n, k, x-in üstündə, tutaq ki, n, k şəklində bir qüvvət verilə bilər bizə. Fikir versinizsə, burada qüvvət üstündə duran ədədin tərkibində k vurğu var. Buradakı qüvvət üstündə də ədədin tərkibində k vurğu var. Belə çoxunda k-lar ixtisar gedə bilər. Onu biz onlara ixtisar edə bilər. Qalbında x-in üstündə kök n-ci dərəcədə, x-in üstündə. Belə bir məsələyə baxaq. Tutaq ki, 2n x-in üstündə tutaq ki, yenə 2n. Gördüyünüz qədər, önce 2n buradan sıradan çıxdı. Və maraqlı bir şey var ki, sadəcə n də yaza bilərdim burada. Niyə mən 2n yazdım? Göstərmək istədim ki, kökümüz cüt dərəcədən və bu cüt dərəcədən kök tamamilə sıradan çıxdı getdi. Əgər sıradan çıxdısa, yəni kökümüz artıq yoxdursa, onda biraz çox ki, x-in özü yox, modulu var. Yox, istişarədir. Tək dərəcədən olmuş olsa, 2n plus 1 ya 2n plus 1 şəklində bu yenə ixtisab etməyinə gedir, amma x-in özü yox. Artıq orada bizim modulun maraqlandırır. Bunlarla bağlı bir məsələ var ki, orada həmişə çaşqınlıq yaranır. Məsəl üçün, kökü x kvadratıdır. Dərhal, bəyətliyimiz qayda edir, ixtisab edir. Modulda x qalır. X-ə şərt verə bilərlər. Deyərlər ki, x kiçik sıfırdan, yəni x mənfədir. X mənfəd etdirsə, onu deməli, modulda mənfəd etdirlər bizə. Çünki x-imizə mənfidir. Mənfəd edin modulu onun əksinə bərabərdir. Onu da mənfi x-ə bərabərdir. Çünki x-in əksi mənfi x-dir. Yox, desəkdirlər ki, x böyükdür sıfırda, onu sözsüz ki, modulda x bərabər edir. X-in özüdür. Yəni, bu məsələlərdə çalışın. Biraz diqqətli olun. X-ə rəqədə qısa bilədiniz yerlərdən bir də bu hissə mənfi olur, bu halı. Burun kök şərəsi altının salınması, burun kök şərəsi altının çıxarılması və ki, n dərəcədən y şəkləndə də ifadəmiz var. Tələb olunur ki, x-i kökün şərəsindən altına salın. Bu x vuruq kökün altına girməmişdən öncə gələk kökün dərəcəsini götürsün. Yəni, x-in üstündə n, sonra kök n dərəcədən.
Yəni bir daha qeyd edək, vuruq içəri girəndə hökmə bu dərəcəni götürməli və sonra içəri vuruq şəklində girməlidir. O da oldu x-in üstündə n, vuraq, y, kök, qalın şəklində çıxır. Kök altından vuruğun çıxarılması, misal üçün bir misalını göstərəkən də, 32-ni yaza bilərəm, ta ki 16 vuraq 2 şəklində, 16-dan 2-ci dərəcəni kök çıxar 4, 2-dən çıxmaz, ona görə 2. Buna yenə deyir, bunun kök hesabına çıxarılması. Və tərsinə buradakı qayda eləsək, 4-ün 2-ci dərəcəni qoydu 16, 16-ın 2-yə buranda yenə gördüyünüz qədər gələcək. Yenə də biri digərinə tərs əməlidir, ancaq sözsür ki, birini yaxşı başa düşmək lazımdır ki, digərində anlamaqda çətinliyiniz olmasın. Bu da vurğun kök hesabına salınması və oradan çıxarılması məsələsi. Kəsrin sürətinin və məxrəcinin irasanadan azıb olması məsələlərinin tezisi qarşılaşırıq. Günəri biraz geniş şəkildə baxacaq, 4 hala baxacaq. Misal üçün deyək, kök altdan x sürəti toki 3-dür. Deyək ki, kəsrin məxrəcini irasanadan azıb edir. Dərhal nəyə fikir verir? Kök ikinci dərəcədəndir və ifadə bütövlüklə kökün altında. Onda həmin ifadənin üzvünə baxacaq. 3 kökdə x, aşağıda kökdə x, burada x. Sözsüz ki, bərabər x, 3. Gördüyünüz qədərin üçün məxrəc irasanadan azıb olur. Bir başqasına baxaq deyim. 7, aşağıda kök altda x minus 7. Yenə fikir verək, kök ikinci dərəcədəndir. İfadə bütövlüklə həmin o bir dənə kökün altındadır. Deməli, yenə surətdə, məxrəcdə həmin ifadənin bütövlüklə özünə vurmaq lazımdır. Yəni, kökdə x minus 7, bura kökdə x minus 7. Yuxarıda isə 7 buraq, x minus 7 kökün altında. İkisini buranda sözsüz ki, x minus 7 növzə alınacaq. Yuxarıda isə 7, x minus 7 şəklində bir fərq var. Gördüyünüz gələncə, yenə məxrəc qeyrə sanatdan azıb olmalı. Ancaq bu, həmişə bu şəkildə veriləsi deyil. Misal üçün, belə bir şəkildə verilə bilər. 12, məxrəcdə kök altında x plus, bakayım, y. Belə bir ifadə verir. Gördüyünüz qədərcə kök yenə ikinci dərəcədəndir. Ancaq ifadə olaraq məxrəcdə gördüyümüz hamısı bu kökün altında deyil. Kök ayrıdır, ifadə ayrıdır. Hətta olar üçün burada da kökə deyilir ki, yazardır. Yəni, dediyimiz kimi, söhbət nədən gelir ki? Hamısı bir dənə iki dərəcəli kökün altında yerləşməsinlər. Bu zaman gəlir. Bunda qoşmasınlar. Bir burada da sözsüz ki, qoşması. Məxrəcə fikir versək, qoşmaların hansıyla bilirdiniz ki, kvadratlar fərqi verir. Onda birincinin kvadratı edir x, ikincinin kvadratı edir y kvadrat. Yuxarıda isə olduğu kimi qalır. Yəni, istəsəniz, məxrəcəni qoşaq. Bilərsiniz, bu sizə özünüzdə nasıl bu vəqtdəki çalışmanın yekun nəticəyə vermiş cavabını nasıldır. Misal üçün, belə bir nəsib olduq. 5, kök x plus 2 plus kök x. Fikir versin sizə, əgər yenə də bayaq dediyim misaldandır. Köklər ikinci dərəcədəndirlər, ancaq digər ki, ayrı-ayrı köklərdədirlər. Yəni, bir kökün altında deyildir. Bunu yenə də qoşmasına vurur. Daha artıq uzun uzadı yazmaq fikrim yoxdur. Məxrəci öz qoşmasına vursan, kvadratlar fərqi alınacaq. Ona görə x plus 2 minus x alınacaq. Yuxarıda 5 vuraq məxrəcin qoşması bu ifadə olunacaq. Bu da aydın şəkildə görsənəm ki, x-lər gedirlər. Bunda nə qalır bizdə deməli? Burada 5 kökdə x plus 2 minus kökdə x. Aşağıda isə sadəcə 2. Son olaraq belə bir yox, sonuncu yox, 4 ala baxacaq. Onda 3-cü gəlir, deməli? O iki hal idi. Biri bütövlüklə ikinci dərəcənin kökün altında idi, birisi ayrı-ayrı köklərin altında idi. Belə bir variantda baxdıq ki, 6 kökdəki 5-ci dərəcədən 16. Dəqiqətən baxsaq, görərik ki, məxrəcdə yerləşən ədəd 16, 2-nin üstündə 4 şəklində yazıla bilər. Nə yazalım? 5-ci dərəcədən 2-nin üzərində 4. 2-nin üzərində 4 kifayət eləmir ki, 5-ci dərəcədən kök çıxa bilsin.
nə qədər çatmır məsələsi, bu sualı ortaya qoysaq, açıq-aydın görər ki, bir dənə çatmır. 204 dənə var, 5 dənə olması üçün bir dənə ki, çatmır. Onda mı beynət deməli belə çıxır ki, bunun tamamlayıcısına sürət məxrəci 45-ci dərəcədən 2-yə, bir dənə 2-yə vurmaq lazım. 6 burad, 45-ci dərəcədən 2, çatışmaya bax buydu. Aşağıda olan vuracaq, 204, burad, 45-ci dərəcədən 2. Məxrəci diqqətdən baxsanız, 204, 201, elədi 205, 5-də ixtisar getdi, qaldı aşağıda 2, yuxarıda 6, 45-ci dərəcədən 2. Bu da sözü ki, 6-ın ixtisar gedər, 3, 45-ci dərəcədən 2 qalır. Bu şəkildə gəzib varsın, gəl bir nümunə edək. Tutaq ki, 4, ümumiyyətləşdə kök 7-ci dərəcədən 81. 4, kök 7-ci dərəcədən 81 yazı bilər, 3-ün üstündə 4. 3-ün üstündə 4, bu 7-ci dərəcədən, o demək ki, 3 dənə hələ çatmır. Mən belə çıxır ki, sürət və məxrəci kök 7-ci dərəcədən 3-ün kubuna hələ vurmalıyıq. Aşağında buracaq, kök 7-ci dərəcədən 3-ün üstündə 4, kök 7-ci dərəcədən 3-ün kubu. Burada yenə dediyim ki, 3 üstü 4, 3 üstü 3, 7, 3 üstü 7, 3 üstü 7 isə demək ki, kökün dərəcəsindən o 7 ilə bu 7 gedəcəkdir. Aşağıda qalacaq sadəcə 3, yuxarıda 4, kök 7-ci dərəcədən 3-ün kubu yəni 20. Bu da bizim üçüncü halı. Keçək dördüncü halı. Belə bir ifadəyə baxaq. Tabi yuxarıdan 8 olsun. Aşağıda kök 3-cü dərəcədən x, minus kök 3-cü dərəcədən 9-u y olsun. Bunları 3-cü dərəcədən kökdən azıq eləməkdən ötürü bizə bunların kubları lazımdır. Bunlara kublar fərqi lazımdır. Diqqətən baxsaq, bu ifadələrin özlərinin fərqidir. İfadələrin fərqini, onların cəminin natamam kvadratına vursam, kublar fərqi alınar. Onda bir açıq ki, mən hal-hazırda, sürətlə, məxrəcdə bu iki ifadənin cəminin natamam kvadratına vurmalıyım. Sürətini də məxrəcdə. Burada cəmin olsaydım, fərqin natamam kvadratına həm vurmalıydım, həm vurmalıydım. Başqa sözlə, sürətlə, məxrəcdə vurmalıyım. Onda yuxarıda 8, birincinin kvadratı, birinci ilə ikincinin hasili, gördüyünüz gibi ikincisi yok, ona göre natamam kvadratı. İkincinin kvadratı. Aşağıda. Kök 3 dərəcədən x, minus kök 3 dərəcədən y, minusunu vuracaq, sürətlə yapmamız. Birincinin x'in kvadratı, minus kök 3 dərəcədən x, y, minus kök 3 dərəcədən y, kvadratı. Yani dikkatli məxrəcə baxaq. A minus b'ni A kvadratı plus AB plus B kvadratına vurmaq, A kubu minus B kubunu tapmaq deməkdir. Onda bizə belə bir nəticə gəldi ki, burada A kubu minus B kubu, yəni bunun kubu çıxa bunun kubu. O da aşağıda x minus y verir sadəcə. İfadə isə həmin ifadənin üzrə qalır. X kvadrat, kök 3-cü dərəcədən x y, kök 3-cü dərəcədən y kvadrat. Bu şəkildə bir ifadə alınır və nəticə və santimizə vuruş olur. Deməli, burada nəyə fikirləmək lazım oldu ki, kökümüz 3-cü dərəcədəndir və ayrı-ayrı köklərdir. Arada ya plusdur, ya minusdur. Minussa cəmin, plussa fərqin natamam kvadratını surətə də məxrəcədə vurmaq lazımdır. O zaman məxrəc və surət, faktorun hara fərq olunur, bizə məxrəc fərq olunurdu. Bir asanaqdan azad olunmuş olur. Güman edirəm ki, bu qüvvətin ümumiləşməsi, bir də kökün ümumiləşməsi bu barədə hər iki kifayət edir.